Salam dostlar, mən Hüseyin. Bugün sizlərlə bərabər Minecraft oynayırıq. Minecraftda sizə Hunger Games necə oynayacağınızı sizə göstərəcəm. İlk öncə sizə bir şey deyim. Bu mənim ilk videomda kanalda. Bəzi kanallarım olub, amma bu kanala keçdim. O birisi kanallarda başqa yaxşı olmurdu da, nəsə olurdu. Video parolun adını bilmirdim. Ona görə də yeni kanala keçmişəm. İndi isə başlayaq. Play deyək. Burada sağ üstdə new var. Ona basaq. Sonra advantage'ın yanında sağ üstdə ox və plus işarəsi var, yəni üstəgəl işarəsi. Ona basırsınız və neyimə istədiyiniz şeyi yazırsınız. Hunger Games yazaq. IP adresinə diqqət edin, çünki bu çox önəmli bir şeydir. Bu səhv geçsə biri alınmayacaq. Bunu sg.lbsg mən özüm səhv yazdım. lbsg.net yazırsınız və dan deyirsiniz. Porta da dəymirsiniz və old server deyirsiniz. This server has added been. Mən yaratmışam deyə ona görə mənə qoymadı. Sizdə yaradacaq və bura gələcək. Buradan back deyirsiniz. Bacık yazılır. Sonra ən üstdə Hunger Games sg.lbsg.net 2.19.132 portumuzdur. Lifebot deyir, Hunger Games deyir və birinciyə giririk. Generating world local thing server deyir. Və məndə açmayacaq. Sizdə böyük ehtimal açacaq. Orada bir sizə lobby gələcək. Orada tabelalar olacaq. Register olacaqsınız. Register girişinizi, özünüzün girişinizi edib, sonra isə həmin taxtadan yazılan, taxtanın üstündə yazı yazacaq orada. Ona birinə basırsınız və Hunger Games'e girəsiniz. Bugünlük məndən bu qədər dostlar. Like atın, abunə olun, sağ olun, salamat qalın.